Hər kəsin polikistoz adı ilə tanıdığı polikistik ovar sindromu qadınlarda çox tez-tez izlədiyimiz ginekoloji endokrinoloji bir problemdir. Belə ki, bu xəstəlik əslində bir yumurtalıq kisti deyil. Bir çox pasientlər bunları yumurtalıq kisti ilə adətən qarışdırırlar, səbəb də adında bir kist kəlməsi istifadə olunmasıdır. Amma əslində bunun əsasında duran şey yumurtlamama problemidir. Belə ki, normalda hər qadının və aybaşı sikliyinin normal olması üçün hər ay yumurtalıqda bir yumurta böyüyür, bəlli bir ölçüyə çatdıqdan sonra o çatlayır, yəni yumurtlama prosesi olur və aybaşı sikli davam edir. Amma bu xəstələrdə həmin follikullar, yumurtalar yetəri ölçüyə qədər böyüyə bilmirlər. Biraz böyüyüb qalırlar və çatlaya bilmirlər və nəticədə yan-yana düzülərək ultrasəs müayinəsində inci görüntüsü dediyimiz xarakteristik o görüntü əmələ gəlir. Bir yumurtalıqda və ya hər iki yumurtalıqda eyni vaxtda müşahidə edə bilərik. Amma sadəcə bu görüntünü izlədiyimiz bütün xəstələrə siz polikistosunuz deyə bilmərik. Belə ki, bunun əlamətlə yanaşı digər bəzi əlamətlər də izlənməlidir. Xüsusilə də aybaşı pozğunluqları. Bu xəstələr 35 gündən bir daha gec-gec, yəni 35 gündən daha uzun bir müddətdə aybaşı sikliləri olur və yaxud bir ildə ondan daha az sayda aybaşı sikli izlənməkdədir. Digər bir əlamət isə androgenlər dediyimiz, yəni kişi hormonlarının orqanizmdə miqdarının artmasıdır. Ya qan analizində bunun yüksəkliyini izləyirik və yaxud da klinik olaraq əlamətlərlə bu özünü göstərə bilir. Klinik əlamətlər dedikdə biz tüklənmə, kişi tiplik tüklənməni nəzərdə tuturuq. Belə ki, kişi tipli tüklənmə dediyimizdə süd vəzi ətrafında, göbək ətrafında, ayaqların yuxarı səsində, iç tərəflərində, kürəkdə sərt tüklənmənin olmasıdır. Bununla yanaşı saçların tökülməsi, üzdə silcələrin olması da bu hormonun artdığını göstərir. Bu saydığımız bu üç əlamətdən ən az ikisini izlədiyiniz xəstəyə siz polikistosunuz deyə bilərik. Polikistozun müalicəsi çox önəmlidir nə anlamda, çünki bu həm qadınların ümumiyyətlə yaşam keyfiyyətini təsir edən bir şeydir, həm də gələcək digər orqanların sağlamlığına təsir edən bir prosesdir. Belə ki, bu xəstələr normal aybaşı sikli izləmədiyi üçün sonsuzluq problemləri çox izlənə bilir. Uşaqlığın iç divarı, endometriumun xərçəngi, süd vəzi xərçəngi görülə bilir. Gələcəkdə ürək-damar xəstəliklərinə daha yatqın olurlar və insulin hormonunun funksiyasının azaldığı üçün diabet, yəni şəkər xəstəliyinə tutulmaq ehtimalı bu xəstələrdə çox izlənməkdədir. Biz bu xəstəliyin diaqnozu qoyduqdan sonra xəstələrə ilk öncə tənbihlədiyimiz şey yaşam tərzini, həyat tərzini dəyişdir. Çünki belə xəstələrin uyğun bir dieta və idmanla məşğul olmalı və mütləq kilo verməlidir. Bu xəstələrdə xüsusi tipli piylənmə izlənir və kilo verməyən xəstəyə dərman müalicəsi verdiyimizdə belə heç bir effekt olmur. Hətta heç bir dərman istifadə etmir. Sadəcə kilo verən xəstələr vardır ki, onlar sadəcə bu kilo verməklə aybaşı sikillərini normallaşdıra bilirlər. Kilo verməklə yanaşı eşdamallı müxtəlif dərman preparatları, özəlliklə kontraseptiv məqsədlərlə istifadə olunan dərmanlar və yaxud da kişi hormonları, androgenlərin orqanizmdə miqdarını azaldan dərmanlar bu xəstələrə verilə bilər. Və bu ilk öncə amma bunu nəzərdə tutmaq lazımdır ki, bir polikistoz xəstəsində biz müalicə etdik demək, o demək deyil ki, biz onun yumurtalığının yapısını, anatomiyasını dəyişdirmirik. Əslində o inci görüntüsü dediyimiz şey, o forma əvvəlcədən var idi, biz müalicə versək də o heç vaxt dəyişmir, ömrü boyu o qalır. Bizim sadəcə müalicədə məqsədimiz odur ki, insanın, qadının həyatını həm həyat tərzinə təsir edən əlamətlər, həm də sağlamlığına təsir edən əlamətlər, yəni nəticələr əslində aradan götürürük. Yəni, müalicəmizlə xanım normal bir aybaşı sikli görür, aybaşı sikli normallaşdığı üçün sonsuzluq problemi aradan qalxır, gələcəkdə uşaqlıq xərçəngliyinə, süd vəzi xərçəngliyinə tutulma ehtimalı aradan qalxır, digər tərəfdən tüklənmə, saç tökülməsi, akne kimi problemləri aradan qaldır. Yəni, bizim məqsədimiz bu şikayətlərini, xəstənin şikayətlərini aradan qaldırmaqdır, amma əslində müalicənin sonunda polikistoz aradan qalxmamış olur.